Vətən müharibəsi başa çatandan sonra Azərbaycan-Ermənistan loğan sərhədləri nizamləyir. Çətin keçilən dağ meşə massivləri və qışın sərt keçməsi buna mane olurdu. Qarun əlməsi ilə paralel sərhədçilərimiz müəyyən sahələrdə iki ölkə arasına sərhədi bərpa edir. Bu isə Ermənlərin hərbi və təxribatı bəyanatları ilə müşahidə olunur. Laşin rayonu ərazisində yerləşən Qarağöl gölü ətrafında Ermənlərin yaratdığı gərginlik bu qəbildəndir. Nəzərə almaq lazımdır ki, bu istiqamətdə yol ümumiyyətlə yoxdur. Qara gölün dənə səviyyəsindən 2658 metr yüksəldə yerləşməsi vəziyyəti çətinləşdirir, amma onu da nəzərə almaq lazımdır ki, hələ 1987-ci il 17 noyabr tarixində Azərbaycan Nazirlər Kabinetinin qərarı ilə Qara göl dövlət qoruğu yaradılmışdı. Yəni münaqişənin başlamasından biri əvvəl. Düzdür, SSRİ dövründə sərhədlər formal xarakter daşıyırdı və ötənərsən 60-70-ci illərində Ermənlilər Qara göldən suvarma məqsədləri ilə istifadə edirdi. Əraziləri işğal altına saxlayan Ermənistan bu gölü də öz torpağı kimi qəbul etdirməyə çalışır. Amma Qaragölün dövlət qoruğu elan olunması bu su həvzəsinin birbaşa Azərbaycan ərazisində olduğunu göstərir. Sərhədçilərimizin Azərbaycan sərhədlərinin hər iki tərəfdə olan xətlərə əsasən müəyyən edərək mövqelərə çıxması əks tərəfi çox narahat edir. Azərbaycan Xarici İşlər Nazirliyinin verdiyi bəyanatda göstərilir ki, dövlət sərhəd xidmətinin rəhbərliyi əraziyə izam olunub Yüksək rütbəli səfirlərin Qaragöl ərazisində olmasının əsas məqsədi Ermənlərlə danışıqlar aparıb mövcud vəziyyəti onlara başa salıb vəziyyəti normallaşdırmaq və sərhədi müəyyənləşdirməkdir. Sərhədyanı Xınzaresk kəndində aparılan danışıqlarda Ermənlərin Müdafiə Nazirliyi və Milli Təhlükəsizlik Nazirliyi nümayəndələri və Rusiya hərbiçiləri də iştirak edib. Süniç qubernatoru Meliksed Paqasian yalnız görüşün baş tutduğunu təsdiqləyib və təfərrüatlara varmayıb. Bir qayda olaraq Ermənlər onlara sərf etməyə məqamlar yarananda faktı şərh etmirlər. Bu isə belə düşünməyə əsas verir ki, danışıqlar zamanı Qaraqölün Azərbaycan ərazisi olduğu təsdiqlənib. Səhədlərin konkretləşdirilməsi 10 Noyabr üç tərəfli razılaşmada da öz əksini tapıb və tərəflər bu bəndə ciddi riayət etmək öhdəliyi götürüb. Amma Ermənlər bu razılaşmanın bəndlərini Qaraqöl ətrafında da pozmağa çalışır. Əldəcə də yaddan çıxarmaq lazım deyil ki, Ermənistanda keçiriləcək seçkilər ərəfəsində bu məsələ siyasi kart kimi istifadə edilə bilər. Sərhədlərin müəyyənləşməsini ermənlər Ermənistan ərazisinə müdaxilə, az qala işğal kimi qələmə verir və təxribatı bəyanatlar səsləndirir. Bu isə ermənlərin növbəti siyasi istəyiyasından başqa bir şey deyil.